Dönərdən zəhərlənmələrlə bağlı müxtəlif vaxtlarda xəbərlər eşidirik. Bəzən harasa tələsəndə və ya çox ac olanda ilk müraciət etdiyimiz yemək dönər olur. Sevimli fast foodun bəzi mənfi tərəfləri də var. Belə ki, düzgün şəraitdə saxlanılmayan dönər zəhərlənməyə səbəb olur. Dönər alarkən nələrə diqqət etməliyik? Bu məsələyə aydınlıq gətirməyə çalışmışıq. Xüsusilə qarşıdan yay aylarının gəldiyini nəzərə alaraq bu məsələyə qarşı daha həssas davranmalıyıq. Zəhərlənmə hadisəsi ilə qarşılaşma üçün birinci iş elə bizim üzərimizə düşür. Əgər biz dönər almaq istəyiriksə, ilk olaraq onun hazırlandığı yerə baxıb və ordaca qiymət verməliyik. Əgər sanitar gigiyenik qaydalara riayət edilməsi bizi qane etmirsə, oradan uzaqlaşmalıyıq. Elə sanitar gigiyenik qayda demişkən, ilk olaraq dönər hazırlayan şəxsə nəzər salmalıyıq. Belə ki, onun əlində əlcək, başında bone və önlük olmalıdır. Həmin şəxs mütləq ki, şəxsi gigiyena qaydalarına riayət etməlidir. Dönərdən zəhərlənmənin qarşısını almaq üçün istifadə edilən məhsullar keyfiyyətli olmalıdır. Bildiyiniz kimi, dönərin hazırlanmasında istifadə olunan əsas ingredient ətdir. Belə ki, bu qidanın hazırlanmasında istifadə olunan ət, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin qeydiyyatından keçmiş ət kəsim məntəqələrindən və ya ət satış obyektlərindən əldə olunmalıdır. Həmçinin baytarlıq sanitar ekspertiziyasından keçməli və onu təsdiqləyici sənədi olmalıdır. Dönərdən zəhərlənməyə səbəb ətdir. Ona görə bu ətin əsas ingredientlərinin hazırlanmasına və saxlanmasına xüsusi diqqət edilməlidir. Ətlə davranışa gəlincə, deməli, saxlama şəraiti, xüsusilə də temperatur şəraitinə ciddi şəkildə riayət edilməlidir. Aydın məsələdir ki, soyuducuda saxlanılmalıdır və çiğ ət üçün soyuducuda optimal temperatur 1-4 Selsiyə dərəcə təşkil edir və əgər dondurulmuş ətdən istifadə edilirsə, onun ikinci dəfə, yəni donu açılsın, təzədən dondurulsun, bu tamamilə yol verilməzdir. Çünki belə olan halda orada sulu mühit yaranır, şərait yaranır və bakteriyaların inkişaf etməsi üçün əlverişli şərait yaranır. Dönərdə istifadə edilən mal və toyuq ətlərinin bişirilmə temperaturları isə fərqlidir. Mal əti 65 Selsi dərəcədən aşağı olmamalı, toyuq əti isə 74 Selsi dərəcədən aşağı olmamaq şərti ilə bişirilməlidir. Zəhərlənmə halları daha çox toyuq ətindən hazırlanan dönərlərdəndir. Toyuğun tərkibində olan bakteriya bu qida az bişən zaman məhv olmur və nəticədə zəhərlənməyə gətirib çıxarır. Toyuqda bir bakteriya növü var ki, salmonella. Düzdür, bu salmonella bakteriyaları termiki emal, yəni istiliyin təsirinə məruz qaldıqda məhv olurlar. Lakin bilirsiniz ki, bəzi hallarda dönərə olan tələbat çox olduğu üçün bəzən tələsiklik səbəbindən və ya digər səbəblərdən bəli, üst sət hissəsi qızarır, amma daxilində əgər çiylik qalırsa, bu artıq həmin bakteriyanın sağ qalma ehtimalının yüksək olması deməkdir və təbii ki, qida zəhərlənməsinə gətirib çıxara bilər. Bişən və bişməyən ət eyni qabda saxlanmamalıdır. Həmçinin onları kəsmək üçün istifadə edilən bıçaq da ayrı olmalıdır. Əks halda çarpaz çirklənmə baş verə bilər və bunun fəsadları da heç ürək açan olmayacaq. Dönərin hazırlanmasında istifadə olunan digər ingredientlər sırasında keçup və mayonez var. Təbii ki, bunlardan istifadə edərkən də bir sıra məqamlara diqqət etməliyik. Onların da saxlanma temperaturlarına nəzarət edilməlidir. Hər ikisinin istifadə edilmək üçün qapağı açıldıqdan sonra etibarlı şəkildə yenidən bağlayıb soyuducuya yerləşdirməliyik. Həmçinin dönərə əlavə dad verən pomidor, xiyar, göyərti təmiz yuyulduqdan sonra istifadə edilməlidir. Çalışmaq lazımdır ki, üzərlərində torpaq hissəcikləri qalmasın.